Bu gün Xankəndi-Goru istiqamətində Qarabağ Erməniləri arasında xəstələrin Laçın sərhəd keçid məntəqəsindən növbəti keçidi baş tutub. İTV-də istinaddan xəbər verir ki, səhhətində müəyyən problem yaranan Qarabağın Erməni sakinləri təcili yardım maşını ilə adı çəkilən istiqamətdə nəzarət buraxılış məntəqəmizdən maniyəsiz coxraha şəkildə keçməklə Ermənistana yol alıblar. Qeyd edək ki, Azərbaycanın Dövlət Sərhəd Xidmətinin bölmələrinin Laçın Xankəndi yolunun başlanğıcıncında qurduğu sərhəd buraxılış məntəqəsi vasitəsilə ilə Erməni əsirli şəxslər heç bir maneə ilə üzləşmədən günün istənilən saatında istifadə edə bilərlər. Onların nəzarət buraxılış məntəqəsindən rahat keçid üçün hər bir şərait yaradılıb. Xatırladaq ki, 2020-ci ilin 10 noyabr tarixli üçtərəfli bəyanatına zidd olaraq Ermənistandan Azərbaycan ərazisindəki qeyri-qanuni Erməni silahlı dəstələri üçün canlı qüvvə, silah, sursat, mina eləcə də digər hərbi təyinatlı vasitələrin daşınmasının qarşısını alınması məqsədi ilə və Ermənistan tərəfinin aprelin 22-də bir tərəfli Qaydada Azərbaycan ilə sərhəddə Laçın Xankəndi yolunun girişində nəzarət buraxılış məntəqəsinin qurulmasına adekvat olaraq aprelin 23-ü Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən ölkəmizin suveren ərazilərində Ermənistan ilə sərhəddə Laçın Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsi qurulub.